Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən gəldanışa göndərilib. Bu, pensiya alan şəxsləri maraqlandıracaq, yəni xəbəriniz olsun. Deməli, pensiya alan şəxslər üçün çox gözəl bir xəbərdir, dediyim kimi. Artıq seçilmiş marketlərdə, apteklərdə və klinikalarda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin dəstəyi ilə pensiyaçılar üçün xüsusi endirimlər olunur. Yəni, diqqətlə qulaq asaq. Əgər ətrafınızda, yəni qohumunuzda, əqrəbədə, evdə ananız, atanız pensiya alırsa, nənə babanız o cümlədən valideynləriniz mütləq bu xəbəri də onlara çatdıraq. Belə ki, xüsusi endirimlər var. Bu endirimlərdən istifadə etmək üçün e-sosial mobil tətbiqini telefona yükləyirsiniz və orada görünən barkodu ödənişdən əvvəl kassaya təqdim edirsiniz. Çünki indi, inşallah, yəni e-sosial tətbiqini, indi maşallah hamıda ağıllı telefondur da, belə deyək. Bir ildən sonra sizlər də e-sosial yazırsınız. Google Pay-dən, App Store-dan yazıb yükləyəcəksiniz və orada barkod çıxacaq. Marketə daxil olmuşsunuz, indi nəsə alırsınız da 100 manat, 50 manat, 10 manat da olsa belə o barkodu birinci kassaya göstərəcəksiniz. Ondan sonra nə alırsınızsa 100 manatsa 95 manata kimi düşə bilər qiymət. Yəni bu qədər sadə. E-sosial tətbiqini telefona yükləyirsiniz, müəyyən bir qeydiyyatı var, onu keçəcəksiniz, çox rahat. Ondan sonra pensiyaçılara aiddir. Yəni ödəniş edən zaman orada olsa e-sosialda sizin pensiya alıb-almamağınız düşəcək. Yəni, o barkodu təqdim edəcəksiniz kassirə, deyəcəksiniz, bax, çünki marketlərin adlarını orada görəcəksiniz. Maşallah, indi az qala mətbəxə keçəndə orada da bir market açılsın. O qədər o balaca marketlər açılır ki, yəni, o marketə göstərəcəksiniz kassirə ki, mən pensiyaçıyam, bu da mənim barkodum. Rahat formada endirimlərdən yararlanın. Birinci gündə süjetim olacaq bu barədə. İndidən başlayın yükləməyə. E-sosial proqramını yükləyin. Ümumiyyətlə, bu proqram çox yaxşı proqramdır. Məlumatlar, nə qədər pensiya, harada işləmirsən, nə eləmirsən, nə iş görmürsən, hər şeyi göstərən bir proqramlardan biridir. Ona görə də əziz pensiya alan vətəndaşlarımız bir daha nəzərinizə çatdırıram ki, e-sosial tətbiqini yükləyirsiniz, övladlarınıza deyin yükləsinlər və orada barkod var, sizə rahat formada, hətta o skrini də yəqin ki, edib saxlayacaqsınız. Marketə daxil olanda göstərəcəksiniz. Onlar birinci, bax, yenə də deyirəm, ilk növbədə onu göstərirsiniz. Onlar orada onu qeydiyyata alır, rahat düt, belə eləyir. Ondan sonra başlayırsınız aldıqlarınızı kassirə təqdim eləməyə. Ondan sonra görəcəksiniz ki, əməli başda endirim sizin üçün tətbiq edilir. E-sosial proqramdan yükləyəcəksiniz.